Super təmir olunmuş, 2 otaqdan ibarət 61 kvadrat metr sahəsi olan gözəl mənzil satılır. Mənzil yerləşir 9 mərtəbəli binanın 2-ci mərtəbəsində. Qeyd etdiyim kimi 2 otaqdan ibarətdir, 61 kvadratdır. Lifli binadır, bina yeni tikili binadır. Pərdələr, lüsturlar asılıb. Həqiqətən də gözəl işıqlı təmiri var. Xırdalan şəhərində yerləşir mərkəzdə, Heydər Əliyev parkının 5 addımlıq məsafəsində. Keçək yataq otağına. Bura mənzilimizin yataq otağıdır. Yataq otağından balkona çıxışdır. Qiymət 84.500 manatdır. Endirim nəzərdə tutulub. Əmlakçının telefon nömrəsini də görürsünüz. Əlaqə saxlayın. Gəlin, baxın. Xırdalanın tam mərkəzində, sürət qatarında tam yaxınlığında yerləşir. Burada mətbəxidir, mətbəxin yeri, hamam, tualet və giriş isə isti poldan ibarətdir. Sağ olun.